Bizim qatlarımız, indi can sağlığı paketi alanlar bilirlər. Orada şəkillərlə və s. var. Burada çox uzun zaman ayırmaq istəmirəm ora. Yəni bizim fiziki qatımız var, energetik, emosional, proqram qatı. Yəni bunlar hamısı üst-üstə düzülür və bunlar da müstəvilər üzrə həm astral, həm kauzal, həm bodhi və s. və ilaxır o üzrə gedir. Biz o mənada bunları deyirəm ki, bizim bədənimizdə yaranan, istənilən problem bu artıq nəticədir. Yəni bunu belə bilməyimiz lazımdır ki, bizdə yəni hansısa bir problem yaranırsa, axtarırlar ki, nə filan şey yemisən, ay nə bilim ürəkdə problem var, o ürək vurur nə böyrəyə, böyrək vurur mədəyə və s. və ilaxır. Bədəndə, orqanda problem varsa, bu o deməkdir ki, bu artıq nəticədir. Fərqi yoxdur hansı orqandadır, hansı orqanlar arası bağlantıdadır. Yenə də fərqi yoxdur. Bu bədəndə istənilən yaranan problem, bilin ki, bu nəticədir. Və onun səbəbi bizim energetik informatik, yəni incə materiallı bədənlərimizdədir. O bədənlərimizə hər hansı bir formada təsirlər daxil olur, viruslar daxil olur, ondan sonra artıq onun təzahürü bizim bədənimizdə yaranır. Və siz o problemləri ən yüksək səviyyədə həll edəndən sonra bədəndəki problemlər də gedir. Ona görə infosomatik yolla sağalmaq yolları, bərpa üsulları bu tibbin yanaşmasından fərqlənir və həm ziyansız bədəni sağaldır, həm də çox qısa müddətdə və effektiv yolla. Həm də bütün ailənin bu vəhdətdə çalışması şərtdir burada ki, insanlar başa düşsün ki, bunların energetik, informatik bağlantıları var bir-birinə və bu bağlantılarda da kimsə xəstələnirsə, digərinə də keçə bilir. Çünki orada energetik sovrulma baş verir. O yer kürəsinin ki, bu azon qatı deyirlər ki, var. O azon qatı deşiləndə ki, necə hansısa bir asteroid və yaxud da ki, kometa gəlib yer səthinə düşə bilir. İnsan bədəni də elədir. İnsan bədənin ətrafındakı o energetik, informatik qat zəif olanda artıq oradan istənilən virus, bakteriya, soyuq dəymə xəstəliyi gəlib keçir. Yəni yenə deyirəm, adamlar görə bilərsiniz ki, yay-qış eyni paltarlarda gəzirlər. Yəni bizim bir qohum var idi, o konkret elə idi. Yay-qış bu adam köynək və pencəkdə idi. Qəribə gəldi ki, bizə bunun üçün yəni başqa bir isti və ya soyuq paltar geyimi yox idi. Demək ki, bu adamın bədəni artıq elə bir vəziyyətdədir ki, ətraf aləmdən temperaturu onun energetik informativ o paltarı təyin edir ki, bədəni soyutmaq lazımdır, yoxsa isitmək lazımdır. Yəni, bu cür sağlam insanlara məncə siz də rast gəlmişsiniz. Yəni, bunun sağlam olmağının səbəbi bizim dinlədiyimiz ruhudur. Sağlam bədəndə sağlam ruh deyirlər, o əslində tərsinədir. Sağlam ruhda sağlam bədən olur. Yəni, bizim şəxsiyyətimiz və bədənimiz ruhumuza uyğun yaşayanda, ruhumuzun missiyasını, o təzahür tapşırıqlarını yerinə yetirəndə artıq ruh da lazımından artıq olaraq bizə onsuz da enerji ayırır. O enerjilər boş yerə sərf olunmur. İstənilən tapşırığa 7 qat artıq enerji ayrılır ruh tərəfindən. O 7 qat ona görə ayrılır ki, biz ən azı 6 dəfə səhv eləyə bilək. Yəni bizim 6 dəfə səhv eləmək şansımız var da ki, yəni 7 dəfə ayır ki, əvvəl-axır bu bunu həll eləyə bilsin. Biz təsəvvür edin, o 7-nin 7-sini də məhv eləyirik, gedirik, sonra şikayət edirik ki, mən xəstələnmişəm və s. və ilaxır.